Bəli. Sən dərdi əlaç tapmaq üçün gələk mən səndən analiz götürəm. Nə bir damcı qan analizi ver, bir qurtum o birisindən, bir tikə də bu birisindən. Ay qardaş, bu bir tikə ilə bir qurtum başa düşdüm. Bəli. Bu qan analizini hardan verim mən, qan analizini? Get. Əgər səndə bir tikə ağıl varsa, bir qurtum suya həsrət qalın mən. Hə, sağ ol. Nə var, yanur ya aç, mən oradan biraz qan analizi götürüm. Əgər geçsinəm mən. Yanılara bir dəqiqə, la. Anayla fəlakəti vıran oğla, göstərin də onu mənə, dana göstərin, betagon turbası ilə vırırım onu, nasıl mert edeyim də la? Gedim yatım içərdəki otağımda, onsuz da otağın əmişliyi basın, başa düşdün? Anayla! Nə istəyir sənə? Nə istəyir sənə? Nə istəyir sənə? Hayatımda ki, bir də təhri başlı adam gəlmir dinlən yanmayın, bir yax biri gəlir, biri şirin. Nədir ki, güləksidir, qulağı büzüşüb, bir o büzüşmüş yerini aç. Elə üçü qızdırdım ki, o büzüşmüş yerini açam, mən nə tər bedro atsa, büzüşdüm qaldım bu boyda. İndi sən, nə olur? Ara qılma, mən deyən qıraqda la, mənə peşka meşka lazımdır, ara. Get, vəzirimi çağır, şahımı çağır. Hani sənin şahın vəzirin, hə? Böyümü çağır. Hələ mənəm belə söhbət sənirsən, ya kəllə qoyaram. Mənəm, səkkəl bir dəqiqə deyən görmə, bizi polislə şantaj edirsən, sən işverən o qədər polisin Utsaskovun yanına getməsən, heç dədəvin qəbirinin üstə o qədər getməmsən, kişi sənə ulğum olar, adamda. Yaxşı eləyirəm, ulğumum qadım yoxdur, nə var oyam, məni belə qəbul edin, istəyirsiniz mənə xəbərçi deyin, istəyirsiniz mənə vab, o sözün rus dilindəsi var, nədir, ondan deyin, mənim üçün heç bir fərqi yoxdur. Vab, məhkəmədə də izlizə duracam ki, bax, bunlar eliblər, qəşəşdir, mənə I don't you. Stop, yəni, kəlimələrinə bir stop ver, dənə dayan. Qulaq az. Yaxşı, davay, öz təklifinizi irəli sürün. Bəli. Mazerin yaxşı, fazerin yaxşı. Nə olur, bir şey olan kimi sizi tutturacam, sizi şərriyəcəm, sizi nə bilim, nə qayıracam. Təklif elə də, təklif elə, mən bilim ki, konkret 30-15 dinlədir, qiymət denən, mənə deyilsən. Bir yan, bir kompromisa gələcəyik, tanı axsaqqa. Və sən heç vaxt fikirləşməmsən ki, mən öləndən sonra məni yerdən kim götürəcək? Fikirləşmişəm, hər şeyi fikirləşmişəm Ayşəmi. Bax, indiyə kimi kim ölüb yerdə qalıb, elə şey görmüşsünüz ki, kimsə ölsün qalsın yerdə, kimsə gəlir bastırır da onu. Kimsə gəlir, bax, heç kəs olmasın. Polis də olsa, axırda söyə-söyə də olsa, gətirib aparıb bastırırlar. Çırımı yezəm ki, yerdə. Məni elə şeylərdən qorxuzmayın. Pılım, mənim pılım gəlsin. Yaxşı, dana, yaxşı, yaxşı, sakit ol. Qız da, Şəmi. Sakit ol, axsat qalın. Bir indi bir yol tapacaq, narahat olma, yaxşı? Davay, saxqaşma gəlin. Sən də qorxuram, bax, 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 bax. Bir də getirəm. Mən xəstədim. Gələ, iPhone 200. Bu nədə la, bu televizor üçə la, bu nəzən gəliksən? Nə televizor da la? Şəhə qınamıram, ey şirin quş. Evdə bişməyib, qonşudan gəlməyib. iPhone 200. Ala, belə iPhone X olur. Bu plazma deyə, plazma. Sən bunu arada ver kafelərə, altı bazar futbol versinlər. Niyə ya la, bu? Bu nədə la? Ala, ay şirin quş. And içdi məyə avtobağzalda bu satan kişi ki, bu təqdimatda kişi var, iPhone X-i göstərən. Həmənkidir bu. Bir dəqiqə gözə şəmiyə zəng vururum. Zəngələ, zəngələ nə gəlsin bura? Bir yəqə, darıxma, darıxma. Şəmi nə kərdir? Şəmi, səsi xışıltılı gəlir. Ay, yazıq, milyon qazansan. Keç 5-10 matundan, nəyə kimi bir də iPhone 2 saldı, hə? Dan, dan, dan. Bu nə hünsün, deyə? Bir gözə gəl, deyə mənim iPhone 2-sim. Ala, demək, bura gəlsin. Qaydətqəsi qutar, deyə bura. Çavur onu bura. Ala, səyə görə gözə gəldi mənim telefonum. Hə, nədə o? Ay, təmizli zəvarda çox sayma, çox sayma, 15 min mi ver, ver, dinlən, itaparan olsun, çıxım gedim, sayma, düz alana. Diyan da, diyan, axsat qal, bir diyan görək, sənin bir 15 minlə ayırdım, qoydum qırağa, indi qılman zəngiliyib, görək nədir, bəlkə fəlakət sağalıb, bəlkə düzəməli bir adam olub, mən pulu sənə niyə verim yalandan? O sağalsa, axı, mən bu pulu gətirə bilməyəcəm, mən nasız alacaq, sən indidən bu pulu ver, bax, sən 078-lə, nəşəyinlə istəyirsən, ver, çıxım gedim. Sağ bir dənə təpik qoyacam. Əyəqindən təpənə kimi cırıq-cırıq olasan, bəsdir də. Can, yes, Ayşəşi vur. Xayiş eləyirəm, məni vur. Vur, Ayşəşi, vur məni. Can, xayiş eləyirəm, vur, əlim aşağıdır, vur məni. Kişi, aralı dur, vurarım, gedib məni tutdur, verirsən, aralı dur məndən. Nə olar, nə olar, çox xayiş eləyirəm, Şəşi, bir axsaq qav kimi, bir dayı kimi xayiş eləyirəm. Sal məni şəpalağın altına, remontum qavub yarım çıx, aboyları sana ala bilmirəm. Vur məni, xayiş eləyirəm. Zibirini məndən uzaq elə. Ay, axsaq qav, bax, pulum məndədir. Gəl, gedək, məsələni həll eləyək.